Sabahınızı xoş gördük. Bugün mətbəximdə milli mətbəximizə aid olan səbzi qovurma hazırlayıram. Səbzi qovurma yaz yay yeməyi olduğu kimi qışda da çox sevilir. Qovurma üçün bizə lazımdır 2-3 baş quru soğan, 500 qram dana əti, 100 qram quyruq qatacıq dadlı olsun deyə və göyərtilərdən cəfəri, şüyüd, ispanaq, turşəng, hərəsindən bir dəstə, 2 dəstə keşniş, 2 dəstə kəvər lazımdır. Zövqə görə duz istiot və 2 xörək qaşığı abqora lazımdır. Abqora yoxdursa 1 xörək qaşığı limon suyu da əlavə eləyə bilərsiniz. Ətə vurmaq üçün sarı kök lazımdır və 250 qram kərəyağ lazımdır. Soğanı yarım halqa şəkildə doğrayırıq. Əti duz istiot vurub qaynadırıq. Tavaya yağ əlavə edib soğanı qovururuq. 500 qrama yaxın tikə ət lazımdır. Yumşaq hissədən istifadə olunur. Bu, dananın döş əti ola bilər və yaxud da ki, yağlı qoyun ətindən istifadə edə bilərsiniz. Soğanı tavadan yığırıq və quyruğu yağda biraz qovururuq. Quyruq qovrulduqdan sonra əti əlavə edirik. Zövqə görə duz, istiot və sarı kök qatıb qovururuq. Əti tam qızartmırıq. Quyruqla ət yağda qovrulmalıdır və üzərinə soğanı əlavə edib hamısını bir yerdə qovururuq. Göyərtini çox da xırda doğramırıq, yəni qutabda olduğu kimi biraz iri doğramaq lazımdır. Əlavə edirik. Abqoranı da əlavə edib, qapağını örtüb 5-6 dəqiqə pişiririk. Artıq çox dadlı səbzi qovurmamız hazırdır. Süfrəyə plovla verilir. Müxtəlif plovlarla hazırlayıb verə bilərsiniz. Lobyalı və mərcili plovla daha da dadlı olur. Və sizə çox maraqlı bir kanal haqqında məlumat vermək istəyirəm. Yeni bir yemək reseptləri kanalıdır. Dadma da adlanır bu kanal. Avropa və milli mətbəxlə, Türk mətbəxi ilə sizi tanış edən Şef Qurmanın faydalı məsləhətlərindən yararlanın. Ondan gələn bayramlarınızı təbrik edirəm. Hamıya can sağlığı, bol ruzi bərəkət arzulayıram. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.